Sürətli kimya kursumuza xoş geldiniz. Bu gün haqqında danışmaq olduğumuz mövzu oksidləşmə-indirgəxi reaksiyalarının növləridir. Bu mövzу ərzində biz molekullar arası, molekul daxili, disproporsiya və kommutasiya reaksiyalarını bir-birindən fərqləndirməyə çalışırıq, lakin bunu ənənəvi qaydada yox, bir qədər fərqli formada etməyə çalışırıq. İlk öncə yadınıza salağ, dedik ki, oksidləşmə-indirgəxi reaksiyaların növləri dedikdə işte, molekullar bəzən burada atomlarda görünür arası oksidshedsmiuksiya reaksiyaları, molekul daxili oksidshedsmiuksiya reaksiyaları, öz-özün oksidshedsmiuksiya reaksiyaları və əks öz-özün oksidshedsmiuksiya reaksiyaları fərqləndirilir. Biz bunları bir-birindən fərqləndirmək üçün maşınlar oyunundan istifadə edirik. Maşınlar oyununun mahiyyəti belədir ki, maşınlar və bu maşınları idarə edən sürücülər eyni deyil, fərqlidir. Məsəl üçün burada təkərə ağ olan maşının içərindəki sürücü başı ağ olan bir sürücüdür, yəni fiqur olaraq ağ bir fiqurdur. Və digər tərəfdə isə təkərləri ağ olmayan maşının içindəki sürücünün başı qaradır. Buna fikir verisizə. Və biz burada maşınlara molekullar kimi baxırıq və atomlar, ionlar isə bizim olur sürücülərimiz. Yəni təsəvvür elyin ki, hər hansı bir e, molekuldakı atom onun oksidləşmə dərəcəsi ilə birlikdə bizim sürücünü təmsil edəcək və həmin o molekul atomun daxil olduğu molekul isə bizdə maşını təmsil edəcək. Və bunu başdan yada saxlayandan sonra Bizim növbəti izah edəcəyimiz məsələl daha aydın olur. Gəlin başlayaq. İlk öncə molekullar arası oksleşmə-reduksiya reaksiyalarına baxaq. Təsəvvür edək ki, bizim birinci sürücü + gələcək ikinci sürücü, maşınlara və sürücülərə fikir verin. İndi isə digər tərəfdə fikir verin onlara. Fikir verirsinizmi? Maşınlar və sürücülər bir-biri ilə yerini dəyişdilər. Yəni bizim dolu fiqurumuz ağ tekerli maşında idi, indi artıq həmin dolu fiqurumuz ağ olmayan tekerli maşına minib. Və boş fiqurumuz hansı ki O əvvəl təkərləri ağ olmayan maşında idi. İndi isə təkərləri ağ olan maşına minib. Və burada gördüyümüz kimi nə baş vermişdir? Sürücülər avtomobillərini bir növ dəyişmişdirlər. Bunun bizim misala nə daxili var desəniz, burada baxaq belə bir misala. Reaksiyanın bu tərəfində mis oksid, dedik ki, molekullar bizdə maşınları təmsil edir. Reaksiyanın digər tərəfində mis ləvəz oldu. Yəni ki, misin müsbət yüksələşmə dərəcəsini göstərdiyi molekul artıq bu tərəfdə yoxdur. Ancaq bizdə də belə idi. Dedilik ki, dolu başlı sürücünün oturduğu maşın artıq həmin e, kombinasiyaya uyğun gəlmir. Yəni artıq dolu başlı sürücü təkərləri ağ olmayan maşında həyləşir. Burda da elədir. Yəni misin burdakı oksizləşmə dərəcəsi və onun aid olduğu molekul digər tərəflə uyğun gəlmir. Azotun burdakı dərəcəsi -3-dür, daxil olduğu molekul amonyakdır. Digər tərəfdəki yenə dərəcəsi fərqlidir və daxil olduğu molekul da fərqlidir. Və bu halda biz görürük ki, müxtəlif molekulların içərisindəki müxtəlif oksidləşmə dərəcəsində olan atomlar və ionlar prosesə cəlb olunur və biz bunu molekullar arası oksidləşmə-reduksiya reaksiyası kimi yadda saxlayırıq. Buna başqa bir misal da verək. Bu bir qədər istisnavi bir misaldır. Burada yenə də reaksiyanın başlanğıc tərəfində dəmir O2 var, reaksiyanın sonunda artıq o yoxdur. Reaksiyanın başlanğıc tərəfində hidrogen peroksid var və sonluqda biz onu görmürük və burada dərəcələr də dəmir üçün müsbət 2 idi, sonda müsbət 3 olub. Oksigen üçün -1 idi və sonda -2 oldu. Əgördünüz ki, mi, yenə də reaksiyanın ilk əvvəlində olan sürəcülər, yəni ki, dərəcələr və onların idarə etdiyi maşınlar, yəni molekullar reaksiyanın digər tərəfinə çıxmır. Yəni orada görünmürlər. Düzdür, burada birinci misalda olduğu kimi tamamilə dəyişilmə görmürük, amma mahiyyət eynidir. Yəni reaksiyanın ilk tərəfindəki sürəcü maşın kombinasiyaları reaksiyanın ikinci tərəfində görünmür. Vəsaitləri üçün biz bu reaksiyaların emsallaşdırılmasına lazım olan e, elektron keçid tənliklərini də bura yerləşdirdik. Yəni bu bizim mövzumuz deyil, bunu biz artıq öyrənmişik. Sadəcə ki, məsələ maraqlı ola bilər deyə, bunlara baxmaq istəyər deyə bunları da burada yerləşdirdik. Bundan sonra biz davam eləyirik. Molekul daxili oksidləşmə-reduksiya reaksiyalarına keçirik. Molekul daxili oksidləşmə-reduksiya reaksiyalarında bu dəfə bir maşının içində 2 sürücü var. Yəni bunların hər ikisi də sürücüdür, lakin bir maşının içindədirlər və prosesin sonunda hər sürücü öz maşınına minir və beləcə proses başa çatır. Bu necə başa düşək? Şey? Təsəvvür edək ki, belə bir reaksiya var. Burada yenə də maşın dediyimiz $\text{N}_2\text{O}_3$dur və bunun içində iki sürücü var, biri azotdu, biri oksigeni də onların dərəcələrindən biri müsbət 5, biri mənfi 2-dir və reaksiyanın sonunda azot başqa bir maşındadır, $\text{NO}_2$-də, oksigen də başqa bir maşını idarə eləyir, $\text{O}_2$-ni və deməli gördüyünüz kimi reaksiyanın başlanğıc hissəsində Eyni bir molekulun içində olan müxtəlif atomlar reaksiyanın sonunda müxtəlif molekulların içərisinə keçirlər və bu da eyni maşında gələn iki sürüzünün iki fərqli maşınla prosesi tərs tərk etməsinə bənzəyir. Və bunu oxşar olaraq belə bir reaksiyada yaza bilərik. Burada da yenə molekulumuz, yəni natrium nitrat eynidir və bunun içində iki sürüzü var, azot və oksigen. Onları da gördüyünüz kimi prosesin sonunda artıq fərqli maşınlarda görə bilərik. Yəni biri natrium nitratın tərkibindədir, biri isə oksigen molekulunun tərkibində olur. Burada deyəni biz reaksiyanı ayırmsalashtırmaq üçün lazım olan elektron keçidlərini yerləşdirdik. Bu yenə deyirik, bizim mövzumuza aid deyil. İstəsəniz baxa bilərsiniz. Bir digər misalımız isə öz-özünə, yəni disproporsiya reaksiyalardır. Hansı ki, biz buna öz-özünə yüksəlmə, reduksiya reaksiyası deyirik. Bu da maraqlıdır. Təsəvvür ediyin ki, bir nəfər, bir nəfər hər hansı fərqli bir maşını salır garaja və sonra garajdan həmin adam iki fərqli maşınla müxtəlif vaxtlarda çıxır. Əntə yəni, səbirləcə hər hansı bir qaraşın təhrikəsizlik kamilyasına baxırsınız, görürsüz ki, bir nəfər qara maşınla girdi və sonra, məsəl üçün, bir qırmızı maşın, təkərləri ağ olmayan qırmızı maşınla çıxdı. Bir saat sonra da həmin adam yenə həmin qaraşdan təkərləri ağ olan qırmızı maşınla çıxdı. Və bu məhiyyət etibarilə başa düşülən bir şeydir. Yəni zamanı eyni zamanda etməsəniz bunu anlamaq olur. Burada bizim belə bir misalımız var. Burada gördüyünüz kimi maşın eynidir və sürücü də bir nəfərdir. Fikir verirsinizmi? Manqandır. Və bu zaman manqan 2 müxtəlif dərəcəyə keçir və maşınlar fərqlidir. Fikir verirsinizmi? Manqan bir dəfə +7 olur, manqan bir dəfə +4 olur. Və fikir verin, eyni sürücü müxtəlif maşınların içində görünür. Və buna oxşar olaraq aşağıdakı misalda xlorumuz var. Xlor da yenə də eyni bir sürücünün müxtəlif maşınlarda görünməsi halına oxşayır. Burada fikir verirsinizsə, burada biz bunu görə bilərik. E, başqa bir misal davam edəyək. E, NO2-də azot müsbət 4 idi. Bu tərəfdə natrium nitratın içində müsbət 5, natrium nitritin içində müsbət 3-dür. Və yenə də eyni bir e, maşında olan bir nefer sürücünün iki, iki fərqli maşında görə bilərik. Burada biz başqa bir misal verdik, yenə oxşar olaraq. Kükürtdür. Burada kükürd reaksiyanın bir tərəfində yalnız kükürd şəklindədir, digər tərəfində Natrium sulfit və natrium sulfid şəklində iki molekulun içində görünə bilər. Və bütün bu göstərdiyimiz misallar, son misalla da birlişdə yuxarıdakı maşınlar oyununa tamamilə uyğun gəlir. Yəni bir də diqqətli analiz etsəniz görərsiz ki, maşınlar oyunu bu reaksiyaların hamısını başa düşmək üçün əlverişli bir metoddur. Növbəti olaraq bizdə əks öz-özünə, yəni kommutasiya reaksiyası var. Bunun maşınlar oyunu necə olur? Burada iki fərqli sürücü, iki fərqli maşının keçərində olur. Üzr istəyirəm, sürücülərin eyni olması. Burada e, sürücülərin eyni olması. Siz də diqqət yetirin, amma maşınlar fərqlidir. Və bundan sonra bu sürücülər eyni bir maşında olan tək bir sürücü şəklində qarşımıza çıxır. İndi isə qaraş misalının tərsini düşünün. Yenə təhlükəsizdir. Kamerasına baxırsınız. Görürsünüz ki, bir nəfər qırmızı maşınla girdi, sonra təkərləri ağ olan qırmızı maşınla 1 saat sonra girdi qaraja. Qarajdan isə bir qara maşın çıxdı, amma içində həmin sürücü var idi. Və buna oxşar olaraq biz belə bir reaksiya yerləşdirsək bura Görərək ki, burada reaksiyanın ilk əvvəlində molekullar fərqlidir. Biz bayaq demişdik ki, molekullar maşınları təmsil edir, amma içəridəki atomlar eynidir, yəni xlor atomlarıdır və reaksiya bitəndən sonra həmin xlor atomları eyni bir molekulun içində görünürlər. Buna oxşar olaraq biz belə bir misalda baxa bilərik. Burada kükürdün oksidləşmə dərəcəsi bir tərəfdə 0 Bir tarafta müsbet altı ve eyni değil burada molekullar Yine de fikir vererek buna. Ve reaksiyon bitenden sonra ise SO2 içinde biz bunları eyni derecede görebiliriz. Ve bu halde da biz buna deyirik. X öz özüne ok seçme reduksiya reaksiyası. Ve bunların da yeni hamsalaştırılması için lazım olan elektron ketidlerini burada görebilirsiniz. Lazım olsa istifade edebilirsiniz bunlardan da. Ve belirlikle biz devam edeyiz. Beləliklə video dərsimizin sonuna gəldik. Qısa amma maraqlı bir video dərsi olduğuna inanıram və artıq ox seçmə reduksiya reaktorlarının növlərini qarışdırmayacağınızdan əminəm. Sürətli kimya kursumuz bilirsiz ki, mövzular üzrə hazırlanmış video dərslərdən, hər video dərsə xüsusi qiymətləndirmə vasitələrindən, yəni quizlərdən, interaktiv dərs qeydlərimizdən və sinxron təşkil olunan dərslərimizdən, sinxron distant dərslərimizdən ibarətdir. Gəlincə həndəsələrindən bu gün faydalandım deyirəm. Diqqətiniz üçün təşəkkür eləyirəm. Növbəti videolarda görüşənə qədər deyirəm. Hələlik.